müasir andrologiyada ən çox rast gəlinən problemlərdən və andrologiyanın ən çox məşğul olduğu sahələrdən biri kişi sonsuzluğu ilə bağlı olan sahədir və biz uroloqlar və ya uroandroloqlar olaraq xəstələrimizə əsas müayinə və müalicə tətbiq etdiyimiz zaman infertilitəyə, yəni sonsuzluğa səbəb olan faktorların həm özü, həm də sonsuzluğun nə dərəcədə dərin, yəni obyektiv göstəricisi olan spermoqrammanın nə dərəcədə etkilənməsinin, pozulmasının dərəcəsinə görə xəstələrə müvafiq müayinə və müalicələr tətbiq edirik. Sonsuzluğun bir neçə səbəbi, kişi sonsuzluğun bir neçə səbəbi mövcuddur. Bunlardan bir qismi düzəldilə bilən, yəni cərrahi və yaxud medikamentoz müalicə ilə ortadan qaldırıla biləcək problemlərdir. Bir qismi isə təəssüf ki, nadir hallarda olsa da hər hansı bir müalicə yöntəmi ilə ortadan qaldırıla bilməyən problemlərdir. Kişi sonsuzluğunun səbəblərinə görə hormonal səbəbli kişi sonsuzluğu tez-tez qarşımıza çıxan faktorlardan biridir. Bu durumda müalicə müvafiq hormonun anormallığının, hormonal disbalansın ortadan qaldırılmasına yönəli həyata keçirilir. Bəzən spermoqrammada infeksiya əlamətləri, yəni leukosit miqdarının artıqlığı görüldüyü zaman buna müvafiq müalicələr tətbiq olunur. Təbii ki, bunlar antibiotik müalicəsi və iltihab əleyhinə müalicələri özündə birləşdirir. Bəzən sadəcə sperm keyfiyyətinin, yəni spermatozoidlərin hərəkətliyinin yetəri qədər olmaması şəklində qarşımıza sonsuzluq tabloları çıxır. Bu durumda da əgər ortadan qaldırıla biləcək bir cərrahi səbəb varsa, bu məxsus olaraq varikosel dediyimiz durum, yəni xaya və toxum ciyəsi damarlarının genişləməsi durumu varsa, o zaman cərrahi yolla əgər göstəriş varsa ortadan qaldırılır. Qeyri hallarda isə buna hansısa bir medikamentoz korreksiya verərək normativlər, normativ dəyərlərə xəstəni gətirib sonsuzluğu ortadan qaldırmağa çalışırıq. Genetik səbəblər də vardır təbii ki. Burada xüsusi genetik analizlər həyata keçirilir və bunun nəticəsinə görə əgər azoospermiya dediyimiz yəni sperm hüceyrələrinin tamamilə olmaması durumu varsa, o durumda süni mayalanma yöntəmləri ilə xəstənin övlad sahibi olmasına çalışırıq. Və ümumi nəticə olaraq infertilitə, yəni kişi sonsuzluğunun iki qrupda incələyəcək olursaq, cərrahi müalicəsi olan və medikamentoz müalicəsi olan sonsuzluq olaraq dəyərləndirə bilərik. Bəzən hər hansı bir səbəb tapılmadığı zaman pasientlər bizə sadəcə sperm dəyərlərində, hərəkətlik dəyərlərində, progressiv hərəkətlikdə müəyyən dərəcədə azalma, çox ciddi olmayan, zəif dərəcədə bir azalma ilə müraciət etdiyi zaman və ortada varikosel və yaxud digər buna səbəb olan amillər olmadığı zaman biz hərəkətliyə yönəli spermatozoidlərin enerji ehtiyatını bərpa etməyə və oksidativ zərərlərdən, yəni sərbəst oksigen radikallarının oluşdurduğu və yaxud sərbəst radikalların oluşdurduğu zərərlərdən spermatozoidləri qorumaq üçün xüsusi dərman vasitələrindən istifadə edirik. Şəxsən öz praktikamda istifadə elədiyim və protokollara uyğun olan dərman preparatlarından biri xüsusi bioaktiv əlavələr içərən gamma-fertil preparatıdır. Bu preparatı istifadə etdiyimiz zaman spermatozoid hərəkətliyində təxminən 3-5% civarında bir artış əldə edirik və çox ciddi olmayan spermogramma pozukluğu olan xəstələrdə gamma-fertil preparatı ilə biz optimal nəticələr əldə edə bilirik. Ona görə həm şəxsi praktikamda gördüyüm pozitiv nəticələrə görə, həm də
bir tövsiyə olaraq bu preparatı kişi sonsuzluğu, xüsusən də hər hansı bir səbəb ortaya qoyula bilməyən və sadəcə sperm hərəkətlilik defekti olan xəstələrdə istifadə edilməsini şəxsən bir uroloq olaraq tövsiyə edirəm.